salam. Qarı gedirəm universitetə, amma nəyə görə qaçıram? Çünki axşam toydayam. Düşünün, 5-ci gündür və 5-ci günə toy salıblar. Bu niyə belə olur? Pazar günü də ayrı bir nişandayam. İndi dərsə qaçıram deyə bilərsiz ki, bu gün dərsə getməzsin. Nə vacib düşmüşdü, axşam toydasan. Getməliydim, çünki vacib dərs idi və imtahanlar haqqında orada bir-iki dənə nəsə müzakirə edəcəyəm. Yəni getməliyəm. Oxuyan uşağam. Bu qədər. Toylar olan böyük sevgimi bilirsiniz. Yəni hamı hər şeyi sevmək məcburiyyətində deyil ki, sevmirəm. Toylar yəni olmasa getmərəm. Getməyim, yəni olsa da getməyim. Dərs bitir saat 1-də. Mən dərsdən çıxıb qaça-qaça salona gedəcəm. Salona dediyimdə bir şey eləməyəcəm, yəni elə bir şey eləməyəcəm. Sadəcə saçımı düzləşdirəcəm. Yazda sıfır dənə vlogda var deyə nikaha getdim falan. Bax indi həmin o bibim oğlu toydur. Niyə 5-ci günə salarsınız toyları? Burdan baxın. Toy eləmək fikriniz varsa Allah xoşbəxt eləsin. Amma 6 bazara salın, 5-ci günə salmayın. Nə olar? 6-cı və 7-ci günə salın. Həftə içində toy salmayın. Bugün sizlə bir yerdə bütün günü yaşayacağıq. Düşünün bu tələsikdə yəni vloqu çəkmək hardan gəldi? Həmişə mən vloqları həftə içərisində çəkirəm də, yəni videolarım, ümumiyyətlə vloq olsun, yəni söhbət videoları olsun, nəsə. Düşünün vaxt o qədər bu həftə qıtlığı idi ki, məndə yox idi ki vaxt. Mən bu 6-cı gün yükləyəcəyim olan videonu hələ dünən çəkmişəm. Hansı gündən 4-cü gün. Bir gündə videonu çəkib və editləmişəm. Çox xahiş edirəm, o videonu gedin izləyin. Əziyyətimə yazığınız gəlsin. İşıqlandırma da pisdir, nəyəsə. Bu işıqlandırma ilə olan problemlərimiz yox, həll olunmur. Hə, o videonu 6-cı gün yükləyəcəm, nə barədədir? Siz artıq onu izləmiş olacaqsınız. Çünki gələn həftə olacaq. Bir növ psixoloji söhbət kimi də özgüvən problemləri haqqında, istər universitetdə, istər məktəbdə özgüvəndə problemlər yaşayırıq. Və insanlar bundan bir növ istifadə eləyir. Bizim müxtəlif xarakterlərimiz olur. Bəzən insanlar bundan sui-istifadə edir, bizi idarə eləməyə çalışırlar. Bu haqqda danışmışam. Maraqlı videoda əgər izləməmsə gedin onu da izləyin. Bundan əvvəl olmalıdır. Bugün 3 dənə dərs var idi. Mən düşündüm ki, mən 9-un yarısı hər dərsə getmək üçün gəlir, lap tezdən durum. Ona görə də axşam toyda yuxulayaram. Ona görə də birinci dərsi ötürmüşəm, birinci dərsə getməmişəm. Baxın, belə fədakar insanam. Birinci dərsə getməmişəm, ancaq 2-nə 3-ə gedəcəm. Gedirəm universitetə, sizinlə bölüşəcəm. Nə baş verir, nə olur? Açdırmaq bir şey aldım. Balbadəm də nədir ondan aldım. Onu çox təriflər, amma heç çox bəyənməmişəm. Bir dəfə qoğal almışdım, onu bəyənməmişdim. İndi belə pizza fason bir şeydir. İki növ var idi. Bir toyuqlu, bir də kalbasalı. Gəl mən dedim ki, xeyirli eləyim də. Yəni belə bu qədər olmaz, yandı. Onsuz yandı, çörədən alır. Heç dadlı deyil. Qupqurudur, xəmir qupqurudur. Salona qaçıram deyə vaxtım yoxdur. Nəsə indi qaçıram salona, oradan qaçacağam evə, geyinib getməliyik. Nəsə dostlar, biraz konkret məlumat verim. Bunlar üstün götürüm mikrofonlar. Gözləyin. Nəysə, indi gedirəm. Dərslərim bitdi, qutardı. Bu 6-7-ci günü nələr edəcəyimi demək istəyirəm. İndi gedirəm salona, sonra axşam toy. Bugün səhər tezdən durmuşam. Dərsdə də çox yeni bir məsələ öyrəndik, yəni doğrudan yorğunam. Toyda da yorğun olmaq bir dənə düşünürəm, necə olar. Gəlir 6-cı gün, yəni sabah. Sabah da bir özümə gəlim, gec gələcək toydan falan. Bazar günü də bir ayrı toy. O nişandır, yəni ona getmək, ona hazırlaşmaq. İki dənə toy gəlib. Bir həftəyə düşüb. Bu arada videonu bəyənsəz, kanalıma abunə olmağı və videonu da bəyənməyi unutmayın. Gəlin elə bir ortam yaradaq ki, orada problemlərimizi bölüşə bilək, problemlərimizi həll edə bilək, bilmirəm. Nəsə əylənə bilək. Bir arada abunə olun. Yeni videolarda da zəng səsini deyirlər açıq qoyun deyirlər, nə deyirlər, elə bir şey var. Hə, onu da eləyin ki, mən hər dəfə video qoyanda sizə gəlsin. Və bu videonun altından kommentlərdə təbii ki, şərh bölməsində deyin. O şərh bölməsində nə tip video istəyirsiniz, onları yazın. Tövsiyələriniz, video ideyalarınızı yazın. Söhbət videosu istəyirsiniz, nə haqqında söhbət edeyim, probleminiz var, problemini yazaq, həll edək, məsləhət verməyə çalışaq. Əgər vlog istəyirsinizsə vlog və yaxud da challenge tipli videolar ola bilər, prank tipli. Nə istəyirsiniz yazın. Hələ ki vaxtım var, onun üçün biraz yavaş gedirəm. Bir tapşırıq verirəm hamınız. Bu videonun şərh bölməsində yazın görüm, toy bəyənirsiniz yoxsa yox. Yəni toyları sevirsinizmi? Toya getməyi xoşlayırsınızmı? Toy axır dəfə nə vaxt getmisiniz? Hə, onu da deyə bilərsiniz. Axır dəfə nə vaxt getmisiniz toya? Bəli dostlar, çıxdım. Saat 4-ün yarısıdır. Xalça. Hava da istidir. Külək də var. Nəsə qəribə bir havadır. Gecikirəm, tələsirəm, qaçıram evə. Çox abartılı bir şey eləməyəcəm. Azırıq. Sabahki 6-cı gündə video yükləyirəm axı, bilirsiniz, yəni izləyənlər bilir. Onu yükləyə bilmək üçün dünən çəkmişəm. Təsəvvür edin, vaxtım o qədər yox idi ki, dünən. Yəni mən heç vaxt son günə belə saxlamıram da. 4-cü gün video çəkib onu həmin gündə editləmişəm ki, bugün vaxtım olmayacaq ki, sabah səhər durum onu yükləyə bilim YouTube-a. Təsəvvür edin, videonun üz qabığını düzəltməmişəm və düşünürəm ki, ona vaxtım yoxdur, heç cür olmayıb. Fikirləşirəm ki, onu toyda düzəldəcəm. Bəli, cəmaət toyda oynayıb yemək yeyəndə mən YouTube videomun üz qabığını düzəldəcəm. Başqa vaxtım yox, neyim? Sabah səhər tezdən qoymalıyam. Bugün gecə gələcəm toydan. Yorğun falan, necə səhər durub onu qoyacağım da səhər vaxtım olmayacaq onu düzəltmək. YouTube-a olan marağımın yarısından azı belə toy olsaydı, bəs eləyirdim məncə.
Deməli dostlar, nə edirik? Gedik. Yoldayıq. Hətta artıq yuxum gəlir. Yəni fikirləşirəm mən nə edəcəm toyda. Bugün çox aşırı işləmişəm. Səhər tezdən durdum. Küləyin səsi də düşür bəlkə burdan. Mən videolarımda ya işıqda nəsə problem olur, ya təmir eləyir, usta nəsə eləyir. Ya küləy olur. Mən sizdə nəsə bu videolar, bu da bir maraq qatır da mənim mənidir. Toyun belə ümumi görünüşü dizaynı da, yəni Şadlıq Sarayının daha doğrusu. Sonra yeməklər, mahnı seçimidir. Görürsünüz ki, gözəl milli mahnılarımız var, mən də sevirəm. Amma eləsi də olur ki, bir də var, bu başqa tipdə mahnılar çalırlar. Onlara yəni, heç kimi məncə. Ona görə mahnıların səviyyəsi deyək. 3 bu, 4-dəki toyun ümumi gedişi, yəni toy necə getdi, belə maraqsız mı oldu, maraqlı mı oldu. 5 bal üzərindən hamısının qiymətləndirəcəm. Məsəl üçün süfrəyə, məsəl üçün 3 verirəm. Mahnılara, məsəl üçün 4. Təsəvvür bu ballar topdur. Sonra bazar gündəkinə gedirik. Ayaqqabı indən ayağımı sıxır. O bazar gündəkində hesablayırıq belə bu yolla, bu istiqamətlə, bu kateqoriyalarla. Baxır görürük hansı daha üstün olur. Görürsünüz, mən necə etibarlı insanım, biraz burada özümə yazıyorum, hiç kızlarım mən saxlayıram. Demə, dostlar, daha oruq, zala gedirik. Dizayna bu haqda yazarsınız, bəyəndiniz ya yox, Şadlıq Sarayı. Görürsünüz? Hey guys! Seçim edildi. Dizaynı bəyənmişəm, nə yalan deyim. Yəni böyük zaldı, dizaynı da qəşəngdir. Hələ bəyənə gəlin, gəlin. İkinci, bugündən nişana gedirəm. Keçən dəfə toyu qurtardıq. İndi də bir gün sonra nişan. Bir gün sonra gedirik. Yenə eyni geyinmirəm. Çünki fərqli-fərqli yerlərdir. Geriyə görə bu necə olacaq? Bunu necə bəyənəcəyik? Bunu necə qiymətləndirəcəyik? Deməli dostlar, biz toylar kralı olaraq toy həftəsini bitmiş elan edirəm. Bitdi. Yəni birinci gün yenə mən, yenə yollar, yenə universitet vloqlarına qarşınızda olacağam.